44 günlük vətən savaşında bizlərə nağıllardan eşitdiyimiz qəhrəmanlıq dastanını real dünyada yaşadan və 30 illik torpağını yağı düşməndən cəsarət nümayiş etdirərək geri alan və bu yolda şəhid olan şəhidlərimizin anın mərasimi Respublikanın hər rayonunda keçirildi. Şirvan şəhərində də 27 sentyabr anım günü qeyd olundu. Tədbirdə Şirvan şəhər icra hakimiyyətinin başçısı, şəhid ailələri, Qarabağ qaziləri, hərbiçilər, şəhər ictimaiyyəti və s. şəxslər iştirak etdi. Tədbirdə şəhidlərimizin qəhrəmanlığından, keçdikləri qısa və bir o qədər də şərəfli ömür yolundan bəhs edildi. Allah bütün şəhidlərimizə rəhmət edəsin, Allah müzəffər, qalib, ali başkomandanımızı qorusun, prezidentimizi qorusun, vətənimizi qorusun, torpaqlarımızı qorusun. Şəhidlərimizin ruhlarını Allahdan hər zaman şad olmalarını diləyib, sizlərə səbir diləyirəm. Allah bütün şəhidlərimizə rəhmət edəsin. Şəhidlər xiyabanında Qəmgin Ana Memorial Kompleksinin açılışı olundu. Daha sonra şəhidlərimizin xatirəsinə həsr olunmuş məktəblərin bədii kompozisiyası nümayiş etdirildi və saat 12:00-da şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik yad edildi. Şəhidlər məsumdur, nurdur, zinətdir. Susmayan vicdandır, coşan qeyrətdir. Axı şəhidlərin yeri cənnətdir. Ona yas saxlama, şəhid anası. Sonra isə şəhidlər xiyabanında ağac əkmə aksiyası keçirildi və tədbir bununla da başa çatdı. Azərbaycanım, doğma diyarım, ana, mən şəhid oldum, yerim gözəldir. Biz də Allahdan bütün şəhidlərimizə rəhmət, yaxınlarına isə səbir diləyirik. Bağışla məni, səni tək qoy.